Salam, hər vaxtınız xeyir, gözəl izləyicilər. Mən Maksud Mahmudov, həmişəki kimi yenə əsas məsələlərdən biri banc söhbətinə toxunacaq. Qarabağ ikinci döyüşlərində Milli Məclisdə qərar çıxartdılar ki, bu şəhid ailələrinin, bu yaralanan, bu vuruşanların qiddətləri bağlanacaq. Gözəl qərar idi. Mən də alqışlayıram. Üzümü tuturam. Donguli. Naxçıvanların bir qəşən sözü var, qurbanım olaraq. Donguli, Elmən Üstəmov. Milli Məclisin çıxartdığı qərar sənin o keçər. Başın, yumurta başın var, onun üçün döyür. Oturmuşsan qaz kimi pulların üstündə. Bu da onu daha deməyəcəm də ki, sən efirdə demişdin. Kimdir? Oğlun da kim? Gücün çatmır bu baylara deyəsən ki, bu cəmaata əziyyət verməsin. Dünənlər o VTV bayındı nədir? Yenə bir qəhrəman döyüşçümüzün ailəsinə əziyyət verib ki, nə var, nə var orada 2-3 min borcu var. Şərəf sizə, bir qeyrət. Oğluvu, o, su nazirinin, Qudovun kürəkənimi Qarabağa qoymadın. Sonra orada vuruşan kasıb balalarının, orada evlərinə şəhid gələn analarının kreditlərini daha qərar verdi də Milli Məclisdə, buna hamı eşitdi. Nə oldu, qərar yerinə yetmir. Yoxsa burada elə də buradan qərar verirlər, oradan da qərar heç bir yerlərin alan yoxdur. Şərəfsiz, dağıdmısan, 30 ildir, 40 ildir, 25 ildir, Milli Bankın böyüyüsən. Ay gözüylə görən, be qeyrət. Cəmatın yox, balalarımız gedib orada vuruşub Qarabağımızı, öz qanları, öz canları hesabına alıblar. Sən neynəmsən? Evdə pul peçətdamısan, qızın Londonda dəri maqazinləri işlədir. Kürəkənin də adı da mənim, barondur, nədir, su naziri var, onun oğlunu almışsan, qızı var, yiyib dağıdırsınız, bu yandan bankiyi, bu yandan da suyu. Heç olmasa, indi hörmət elə də, bu yaxınlarda 3 gündə Qarabağda vuruşam, oradan bar-bar bağırır ki, nə olar, gəlib qaytaracaqam da kreditimi, mənim evimi heç olmasa narahat eləməyim. Ay gözü ilə görən oğraş, ay be qeyrət. Sonra deyirlər ki, Maksud Mahmudov, sən söhüş söhəni dövsən, yenə söhüş söhürsən. Söhməyim, neyniyim? Amma bunu izləyən millət deyirsiniz, məndə pretensiya narahatsız tutursun ki, Maksud Mahmudov, söhüş söhmə. Bu oğraşlar söhləsi döyür. Bunların balaları orada döyür də. Bunların oğlanları üstlərinə şəhid gəlməyə baxa. Bunlar şəhidliyə layiq, titula layiq olan be qeyrətlər döyür. Söhməyəsən, neyniyəsən, amma nədə 2000-3000 saxla faizini, demirlər ki, bağışlar qaydana. Şəhidə, yaralıya bağışlamalıyıq. Sağlama, hansı ki, sağ-salamat inşallah evinə gələcək. Saxla bu kreditini, gələndən sonra faizini yığışdırdır. Onda sonra faizlə qanı, qan kimi, gənə kimi soğurmuşsunuz da. Saxlayın bu faizi. Gələndən sonra, ha qardaş, sənə hörmətim, dövlətin puludur, büdcənin puludur. Faiz verimini sənə üçün 3 ildə artırırıq, hissə isə nəyə gücün çatır vergilə, bunu eləyə bilmirsən, ha, dongul elmən üstəmin. Eləyə bilmərsən də, çünki bayların hamısı nazirlərindir, bir yerin çatmır, jim-jim eləyir bir yerin, bayaq belə jim-jim eləyir ki, birdən səni qovarlar. Yenə səhv danışıram, məzləzlər, belə şərəfsizlər söylməlidir də. Bugünkü gün hamı gördüyü ki, bu Qarabağ döyüşlərində birləşdiyi də istəyir müxalifəti, istəyir iqtidarı, daha olmadığı sən halalısan Azərbaycanlıyıq, Qarabağ bizimdir, Qarabağa canımız qurban. Nə oldu, böyle ancaq döyüş vaxtıydı, yenə həl olmalıyıq, yenə bir-birimizə can deyib can işitməliyik. Elmar Üstəmov kimi şərəfsizlər, onların borcudur döyüşənlərin kreditlərini uzadmaq faizsiz, şəhidlərin, yaralıların kreditini bağlamaq. Səhv danışıram, indi bəzələr var ya burada trollar, sənlik döyür, yox sizliydik, yaxsın mənlik döyür, siz çıxın YouTube-da bunlara sözünüzü çatdırın. Yenə ağzımdan artıq əşəyə çıxdısa, üzr istəyirəm hamısından, əzləyəsilər. Sağ olun, gecəniz xeyirə qalsın.